Selam dostlar, bu videoda biz Qoşqar Riyaziyyat Məntiq yarışından 8-ci sinifler için olan suallara bakacağız. Həm riyaziyyat, həm məntiq. Birinci sualda uşaqlar problem var. Birinci sualda problem var, indən deyirəm. Birinci sualı mən sizin yerinizdə olsam tələb edirəm. Sizin hamınıza düzgün götürülsün. Çünki burada S1'in S2'yə şərti verilib, baxın. S1'in S2'yə nisbətini soruşur. Amma S2'nin S1'yə ilə cavab verilib variantlarda. Mən S1 bölünsün S2 ilə hesablayacağım. Burada olmayan cavabı. Çünki sual bu formada verilib. Ya, və hamımıza da düzgün qabul olmalıdır sual. Gecək. Bax, bu trapeziyanın sahəsini tapmaq üçün bir tane hündürlük lazımdır. O hündürlüyü buradan çəksəm, o hündürlüyü həm də 3 bucağın hündürlüyü olacaq. Buradakı 3 bucağın. Deməli, 3 bucağın sahəsi onda nə olacaq? S3 bucaq. S3 bucağın sahəsi nədir? Oturacağı 2K'dır. 2K'nın hündürlüyü hasilinin yarısı. Yarısı. İkilər belə getdi. Oldu nə qədər? Oldu KH. Qaldı KH. Qoqaz. Trapeziyanın sahəsi nədir uşaqlar? Trapeziyanın sahəsi, yəni S, A, B, C, D bərabərdir. S, A, B, C, D bərabərdir trapeziyanın sahəsi. Orta xətt. Orta xətt nədir uşaqlar? Oturacaqlarının, baxın, buradan buraya məsafə 7K'dır. Oturacaqlarının cəminin yarısı, yəni 7K, üstə yazın 3K. Cəminin yarısı vurulsun hündürlüyü. Vurulsun yəni H. Yəni bu H elə trapeziyanın hündürlüyüdür də. Buradan hesablasaq, buradan hesablasaq. Alaraq ki 10K bölü 2, yəni 5K vurulsun H. Bu da trapeziyanın sahəsi. Üst bucağın sahəsi KH-dır. Trapeziyanın ümumi sahəsi 5KH-dır. Yəni ümumi fiqurun sahəsi 5KH-dır. Üst bucaq var ya, baxın buradakı üst bucaq. Bura KH-dır. Onda belə çıxır ki S1 nəyə bərabərdir? KH-a. Bölünsün. S2-ni tapmaq üçün də ümumi 5KH-dan bir dənə KH çıxanda 4 dənə KH. 4 dənə KH. S2-ni də yerinə 4 dənə KH yazdım. Görürəm ki, burada KH-lar ixtisar gedir. Nə qalır cavab olaraq? Cavab olaraq bərabərdir. 4-də 1 cavabını almış olarıq. Bu sual üçün, bu formada verilən sual üçün düzgün cavab 4-də 1 olmuş olacaq. Variantlarda yoxdur. Digər bir sual. Maraqlı sualdır. Deməli, neyir? Yalnız 1, 2, 3-dən istifadə edir. 8 rəqəmli ədəd düzəltməliyik. Və 3-sə tam bölünməlidir. Uşaqlar, 8 rəqəmli ədəd düzəltsək, vaxt gedər. Gəlin, 1 rəqəmli ədəd düzəltməklə gedək. 1 rəqəmli ədədlərimiz nə olar? 1 olar, 2 olar, bir də 3 olar da bu rəqəmlər var. Burada 3-sə bölünən cəmi bir dənə ədəd var. O da 3-dür. İndi 2 rəqəmliyi yoxlayaq. 2 rəqəmli ədədlərimiz 11 var, 12 var, 13 var. Sonra 21 var, 22 var, 23 var, 31 var, 32 var və 33 var. Hansılar 3-ə bölünür? Təbii ki, 12, 21, 33. Neçə dənə 3-ə bölünən ədəd oldu? 3 dənə. 3 dənə burada oldu. Əvvəldə 2 rəqəmlərdə 1 dənədir. Bunlar biz necə tapır? 1 ilə 3-ü. Deməli, 1 rəqəmli ədəd olduğu üçün, 1 rəqəmli ədəd olduğu üçün götürür. 3-ün üzərində 1 rəqəmlinin 1-ini yazır, yəni 1 rəqəmli ədəddir deyə. Çıxır özündən 1-i. Bu dəliyi necə? 3 üstü 0. 3 üstü 0 uşaqlar necədir? 1-dir. İndi 2 rəqəmli olduğu üçün 3-ün üzərində 2 yazır, amma çıxır 1-i. Çıxır 1-i olur nə? 3 üstü 1. 3 üstü 1 uşaqlar nədir? 3. Hə, bu qaydaya görə, 3 rəqəmləri də yoxlayarsınız siz özünüz. Bu qaydaya görə məndən 8 rəqəmlinin soruşduğu üçün ona görə mən 3 üstü 8 yazacağam, amma çıxılsın 1. Bu da necə edəcək? 3 üstü 7. Düzgün cavab olacaq 3 üstü 7. C variantı. Növbəti sual bizdə belə bir sualdır. Düşünürəm, çətin sualdır. Deyir ki, ABC düz bucaqlı üç bucağın formasında, platformada insanlar A'dan B'yə, B'dən C'yə ya C'dan... Yəni, bu katetlər bir de hipoton üzərində hərəkət edə bilərlər. Burada. Hərəkət edə bilərlər. Deyir ki, Y nöqtəsindən əks istiqamətdə, yəni biri Y nöqtəsindən belə getdi. Hansı ki, burada N... Bir də bax, bu boyda ərazini getməlidir, hipotenuzu getməlidir. Bir də digərdə əks istiqamətdə, bax, bir digərdə bu tərəfi getdi. Yəni, M-i getdi, bir də K-nı getdi. Görüşdülər A nöqtəsində. Görüşdülər A nöqtəsində. Və N-i MK ilə ifadə eləmək lazımdır. Baxın, uşaqlar, buradan əvvəldən yazmışam, çox bir şey yazmamışam əslində. Deməli, burada əgər bir katet K-dırsa, bir katetdə o kişi bir yerdə M üstə gəl, N-dir də, düzdürmü? Onun kvadratları cəminin kök altı misli yazır da hipotenuza. Kökün altında K-nın kvadratı, üstə gəlsin, M üstə gəlinin də mərtəzə kvadratı. Düzdür, düzdür. İndi biz də buradan buraya getdiyimiz yol, elə buradan buraya getdiyimiz yol A-da görüşüblərsə bərabər olmalıdır. Yəni N-lə bu ifadənin cəmi elə M-lə K-nın cəminə bərabər olmalıdır.
Ona göre ben burada bir şey yazmışım. Yazmışım ki k üste gel m beraberdir n üste gelsin köşün altında k kvadratı üste gelsin m üste gel n'in mörteze kvadrat köşün altında. Buradan ben neyin yazacağım? Köş altı ifade hallemeyeceğiz. Biz bildiğimiz için tek saklamalıyız onu. Götüreceğim n'i sola getireceğim. N'i sola getireceğim. Ne olacak? N böyle yazar da k üste gelsin m sıkılsın olacak. M beraberdir. Köş altı ifade kalacak yerinde. Yani k kvadratı üzerine gelinsin. Mörterize de m üstte gelsin. N'in mörterize kvadrat. Ve köş altı ifade bağladık. Şimdi neyini yazacak şuralar? Eğer köş altı ifade varsa burada her tarafın kvadrata yükseltecek. Her tarafı kvadrata yükseltecek. Biz bu şuralar üstelinin kvadrata yükselmek için böyle bir metot deyirəm. Yəqin ki bunu çoxları bilmir. Deməli buradan bir yerden yazım. Deməli mən neye kvadrata yükseldirəm? Bax bunu lap yazaq. Mən k üstte gelsin m çıxılsın n'i kvadrata yükselmek istəyirəm. Bərabərdir. Ümumilikdə kök altı ifadəni kvadrata yüksəldəcəm. K kvadratı üstə gəlinsin. Mötərizədə M üstə gəl N'in kvadratı. Və bunu da hər tərəfi kvadratı yüksəldirəm. Yəni kökü də kvadratı yüksəldirəm. Buranı da kvadratı yüksəldirəm. İndi təbii ki kvadratla kök gedəcək burada. Mən buradan bunu kvadratı yüksəlməyə yəqin çoxları bilmir. Ayrı-ayrı da bunların kvadratları cəmi. Yəni K kvadratı, M kvadratı. Bir də üstə gəlinsin N kvadratı yazırıq. Yazırıq. Və. Burada cüt bunları vururuq. Üzdə 2 dəfə. Məsələn 2 dəfə K vur M. 2 dənə K vur N. 2 dənə K vur daha doğrusu M vur N. Amma burada bir dənə diqqətli olma lazımdır ki burada mənfidir. N mənfidir. Aha. Üstə gəlinsin. Niyə üstə gəlinsin? Çünki K'ya M vuranda ikisi də müsbətdir. 2 dənə K vur M. Sonra çıxılsın. 2 dənə M vur N. Sonra çıxılsın. 2 dənə K vur N. Niyə çıxılsın olur? Çünki buradakı n mənfidir deyə tüt vuranda hamısı mənfi olur. Bir dənə bu k m-i bir-birinə vuranda müsbət oldu. Bərabərdir uşaqlar, bərabərdir. Bu mərtəzənin belə deyək, köklə kvadrat getdi. Mərtəzəni bax burada m üstə gəlinini açacağam. Yazacağam ki k kvadrat üstə gəlinsin. Mərtəzənin açsa da m kvadrat üstə gəlinsin. M ilə n-in ikimisliyi, yəni 2 m-in və üstə gəlinsin buradan yazıram n kvadrat. Nə edim uşaqlar? Bax burdakı mərtəzəni də kvadrat yüksəltməliyəm axı orada kvadrat var. M üstə gəl n-in mərtəzə kvadratını açdım. Baxın burada. K kvadratı qaldı yerində. Şurada bir dənə diqqətlə baxsaq. Bərabərliyin həm solunda, həm sağında K, M, N'in kvadratları var. Onları islah gedirəm. Bax, K, M, N'in kvadratlarını. Baxın, buradan islah apardım. Vəssalam. Vəssalam uşaqlar. Geridə qalanı yazaq. Deməli, geridə nə qaldı? 2 K, M qaldı. Çıxılsın 2 K, N qaldı. Çıxılsın 2 m n qaldı. Bərabərdir uşaqlar, bərabərdir. Bu tərəfdə də heç bir şey qalmıyor. Bir dənə müsbət 2 m n qalıb. Müsbət 2 m n qalıb. Və salam uşaqlar. İndi hərəsində də 2 olduğu üçün 2-yə də bölərəm bunu. Bax hər bir ikiləri hər bir həddidə 2-yə böldüm. Mən axırda nə aldım? Deməli burada k m aldım, k m. Çıxılsın k n, çıxılsın k n. Çıxılsın m-in, çıxılsın m-in. Bərabərdir, digər tərəfdə də m-in qaldı bir dənə. 2-yə böləndən sonra. M-in. Və salam, burada... burada... K-m-i tək... Bir dəqiqə. Burada K-m-i tək saxlayaq. K-m bərabərdir. K-M bərabərdir. Digərlərini, mənfiləri keçirdim, sağa müsbət edeyim. Yəni, olacaq bu mənfi M-N. Gəlib bu M-N-in toplamı nə olacaq? 2 dənə M-N. 2 dənə M-N. Bu mənfi K-N-də gəlib müsbət olacaq. Üstə gəlinsin K-N olacaq. Üstə gəlinsin K-N olacaq. Uşaqlar, buradan da bunların yeni dəyişib. Bunların ikisini yeni dəyişib. Bərabərin solunu, sağını. N-də mötəzə qaricdən çıxarsam. N-i mötəzə qaricdən çıxarsam nə qalacaq? Burada bir də 2M qalacaq. 2M qalacaq. Buradan da N-i çıxarmışamsa K-N-dən. Nə qalıb? Bir dənə K qalıb. Üstə gəlinsin K. Bərabərdir. Bərabərin sağ tərəfini dəyişdiyimdə solunan. Bərabərdir KM ya da MK'ya. İndi bizə deyir N-i tap axı. N-i tap. N-i tək saxlayıram. M bərabərdir. MK və yaxud da KM. KM bölünsün nə? Buradakı mərtəzən. Yəni ki 2M üstə gəlinsin K'ya. Və salam. Bax budur. N-in KM-lə ifadəsi budur. Bax burada yazdım. Onda məndən cavabı aldım. MK və yaxud da KM bölünsün. Məxrəcdə də 2M üstə gəl K. Bu da bizdə uşaqlar diqqətlə baxsaydınız A variantında var idi. MK məxrəcdə də 2M üstə gəl K. Bəli. Lap buranı siləyək.
Hamuları sildim. Bizim cevabımız, baxın burada var idi. Bax, MK, makarajda da 2M üstü gəlsin K. Cevab olur A variantı uşaqlar. Digər suala baxırıq. Digər sualda uşaqlar, özümdən bir rəqəmlər verirəm. Yəni bu şərtləri ödəyəndə, yəni göydən düşmə yox. A, B, C, A, B-dən kiçikdir, B, C-dən kiçikdir ödəyən istənilən bir rəqəmlər verirəm ki, bu variantları çıxdaş eləyə bilim. Deməli, bax, normalda mən elə 1, 2, 3 versəm, yəni müsbət ədədlər versəm bunları, 1, 2, 3 verə bilərəm də, düzdürmü? Və yaxud da nəyəm, 4, 5, 6, belə bir şey. 1, 2, 3 versəm, 1, 2, 3 versəm. Bunların elə kvadratları cəmidə, məsələn, A-ya 1, B-ya 2, C-ya 3 vermişəm deyə, elə bunların kvadratları da elə bu formada olacaq. Müsbət ədədin kvadratları da bu formada qalır. Ona görə bizim cavabımız A variantı deyil. Ola bilməzi soruşur. A variantı ola bilər. Yəni A kvadratı kiçikdir, B kvadratı kiçikdir. C kvadratı olacaq da, çünki 1-in kvadratı 1 eləyir, 2-nin kvadratı 4 eləyir, 3-ün kvadratı 9 eləyir. Hər halda bunlar belə olur da, yerini dəyişmir. Yəni ABC qalacaq yerində. Yəni ki, A variantı ola bilər, ABC. İndi gedirəm, bax, bu versiyaya getdi. Bu getdi versiyaya. İndi hərəsinə mənfi qiymətlər verirəm. Üçünə də mənfi qiymətlər. Onda axı mənfilərdə tərsi nədir? Mənfilərdə gələ A-ya mənfi 3 verim. Ondan böyük mənfi 2 var. Mənfi 2-dən də böyük mənfi 1 var. Hə, bəs bunların kvadratlarına baxanda, bax bunların kvadratlarına baxanda olacaq 9, 4, 1. Hə, bəs 9, 4, 1 belə ola bilməyəcək axı, 9 belə kiçik ola bilməyəcək axı. Olmadığı üçün yerini dəyişəcək, olacaq tərsinə. Birinci 1 gələcək, sonra 4 gələcək, sonra 9 gələcək. Yəni, ədəd olaraq desək, birinci C gələcək, sonra B, sonra A gələcək. Yəni, burada artıq C variantı da getdi. Daha doğrusu, Y variantı da getdi. C, B olacaq, tərsinəsi olacaq. So, bunu da yoxladıq. İndi uşaqlar, A-ya mənfi 1 verirəm. Baxın, baxın, bunu yoxlayıram. A-ya mənfi 1 verirəm. B-ya 0 verirəm. C-yə də 2 verirəm. Ödür də. Mənfi 1-dən böyükdür 0. 0-dan da böyük 2 var. İndi bunları kvadrata yüksəlsəm, A-nın qiyməti 1 olacaq. B-nin qiyməti 0 olacaq. C-nin qiyməti 4 olacaq. İndi burada A-la B yerini dəyişməlidir axı, çünki 1 0-dan kiçik deyil. Hə, onda birinci B gələcək, sonra A gələcək, sonra C gələcək. Yəni BAC olacaq. BAC kvadratları təbii ki. BAC də bizdə hardadır? C variantında var. Bu ola bilər. Bu da ola bildi. Yəni bu halda getdi. İndi qaldı bir dənə A-ya mənfi 2 vermək. Yəni A ilə C-nin yerini dəyişmək istəyirəm. Ona görə gəlir A-nı mən mənfisini biraz çoxaldım. Ədəd olaraq deyə də çoxaldım. A-ya 2 verim ki, mənfi də olsa. C-yə də 1 verim. Hə, bunların kvadratlarına baxsam, mənfi 2-nin kvadratı 4 eləyəcək. 0-ın kvadratı 0 qalacaq. 1-in kvadratı 1 eləyəcək. Gördüm ki, burada ən böyük oldu. Ən böyük olduqsun, A gələcək bura. Sonra, baxın, C gələcək bura, sonra da B gələcək. Təbii ki, bunların kvadratları deyirəm, ha. B, C, A da olacaq. B, C, A. Baxın, B, C, A-nı da aldım. B, C, A da bizim variantda varmı? B, C, A da B variantda var. Deməli, bizim D variantımız ola bilmir. Cavab olacaq D variantı. A, C, B ola bilmədi. Digər bir sual. Uşaqlar, bu sualda da mən yenə rəqəm verəcəm. Bizə deyir ki, A-ya 0 vermə, A-ya 1 vermə, A-ya mənfi 1 vermə. Mən də A-ya, uşaqlar, mən də A-ya. Gəlin, belə eləyək. A-ya elə normal başlayaq, elə 2-dən başlayaq da. Mən 2-dən başlayaq. 2 versəm, A-ya 2 versəm, birinci ifadə var, 1 bölə A. Deyir ki, bu şərtdə, bu heç zaman ən böyük ola bilməz. Heç vaxt ən böyük ola bilməyəcək, bütün hallarda. İndi baxaq. Deməli, A-ya 2 versəm, müsbət 2. Nə olacaq? Birinci ifadə olacaq 2-də 1. Buradan yazaq. 2-də 1. Düzdürmü? A-ya 2 vermişəm də. İkinci ifadə 2-nin kubu. 8. 2-nin kvadratı. 4. Üçüncü dərəcədən 2-nin kvadratı. Yəni 4. 1 bölünsün. Uşaqlar, 1 bölünsün. Üçüncü dərəcədən 2-nin kvadratı. Yəni 1 bölünsün 4. Uşaqlar, burada ən böyük hansıdır? İkinci yazdığımız. Deməli, A-nın kubu ola bilər. Yəni ikinci ola bilər. Burada uşaqlar, B variantı getdi. İkinci ola bilər. Sonra uşaqlar, gəlin, 2 vermədim, indi mənfi 2 verəm. Mənfi 2 versəm, olacaq birinci ifadə mənfi 2-də 1. A-nı yerinə bilib ki, mənfi 2 qoyuram da. İkinci ifadə olacaq mənfi 8. Axı, mənfi 2-nin kubu mənfi 8 edir. Üçüncü ifadə A kvadratı, olacaq müsbət 4. Digəri olacaq, üçüncü dərəcədən mənfi 2-nin kvadratı edəcək, üçüncü dərəcədən 4. O biri də olacaq, 1 bölünsün üçüncü dərəcədən 4, mənfi 2-nin kvadratı edəcək 4 edir. Burada uşaqlar, ən böyük hansıdır? Təbii ki, müsbət 4. Yəni, üçüncü var ya, üçüncü bu A kvadratı. O da ən böyük ola bilir. O da ən böyük ola bilirsə, deməli, bizim cavabımız da üçüncü ola bilməz. İndi mən 2 verdim, mənfi 2 verdim. Gəlin, bəlkə kəsir verək. Yəni, 2-də 1 ilə mənfi 2-də 1-i yoxlayaq.
Yəni yox yox. 2-də 1 qoyaq. Birinci ifadə 2-də 1 qoyanda, 2-də 1 qoyanda. Axı 2-də 1-i bura qoyanda tərsinə çevir, bir bölünsün tərsinə çevirməlidir. Birinci ifadə olacaq 2. Birinci ifadənin qiyməti olacaq 2. İkinci ifadəyə 2-də 1 qoysam olacaq 8-də 1. Çünki 2-də 1-in kubu. Bura olacaq neçə? 4-də 1. 4-də 1. Və bura olacaq 2-də 1 qoyanda 3-cü dərəcədən 4-də 1. 3-cü dərəcədən 4-də 1. Və burada diqqətli olaq. Bu 3-cü dərəcədən elə bu deməkdir də. 3-cü dərəcədən 1 bölünsün A kvadratı deməkdir də elə bu. Onda A kvadratın yerinə baxın burada. 3-cü dərəcədən 1 bölünsün A kvadratın yerinə 2-də 1 qoyuramaq. 2-də 1 qoyanda eləyəcək 4-də 1. Axı 1 bölünsün 4-də 1. Bu nə deməkdir? 3-cü dərəcədən kök altda 4 aldım. 3-cü dərəcədən kök altda 4 aldım. İndi fikir verin. Nağdına buradan 3-cü dərəcədən kök altda 4 böyükdür 3-cü dərəcədən kök altda 4-də 1-dən. Sonra burada 2 var. O 2 olmayacaq onsuz da. Və burada burada 2 var idi. Fisoda 2 ən böyükdür burada. Məsələn. 2 burada ən böyük olacaq. Məsələn, birinci ən böyük olacaq. Ən böyük ola bildi birinci. Qaldı bir dənə 4-cü ya da 5-ci. Hə, indi mənfi 2-də 1 verək. Mənfi 2-də 1 versək, uşaqlar 2-də 1 versək, elə mənfi 2-də 1 bu cavabları alacağam. Yenə bu cavabı alacağam. Yenə bu cavabı alacağam axırda. Baxın, bu cavabı alacağam. Amma mənfi 2-də 1 verəndə uşaqlar mənfi 2-də 1 verəndə. Əvvəldən mənfi 2 alacağam. Bunlar üzə mənfi 2 olacaq. Bunlar da mənfi 8-də 1 olacaq. Və mənfi 2 verəndə də bu da 4-də 1 olacaq uşaqlar. 4-də 1 olacaqsa, 4-də 1 olacaqsa. Deməli, bizim ən böyük ədədimiz burada 3-cü dərəcədən 4 olacaq da belə çıxır ki. Hə. Ən böyük ədədimiz 3-cü dərəcədən 4 olacaq, ya 5-ci olacaq. A. Deməli 5-ci də ala bildən böyük qiyməti, amma bu 4-cü heç vaxt ən böyük ola bilmədi. Heç zaman ən böyük ola bilmədi hansı? 4-cü cavab olacaq. D variantı 4-cü. 1-1 belə rəqəmlər verdim, yoxladım. Növbəti sual tənliklə bağlı bir sualdır. Uşaqlar, ümumiyyətlə AB ədədləri tənliyin köklərindirsə, kvadrat tənliyin köklərindirsə ümumiyyətlə. Bu tənliyi ödəməlidir. Ona görə baxın burada tənliyin yerinə x-in yerinə b yazacağam. Ya mən lazım olacaq ona görə. Baxın b kvadrat üstdən yazın b və bərabərdir 0 2024 deyil, bərabərdir bunu 2024 edirəm. Çıxır bərabərdir 2024 edirəm. Bu qalsın. Mən lazım olacaq. Sonra nə edirəm uşaqlar? Mən bilirəm ki bunun köklərinin cəmi var, yəni ki A üstə yəni B var, kökləri axı budur, aynən B-dir. Necə ki x1 üstə gəlir, x2 yazırıq. Köklərinin cəmi buradakı ifadənin əksidir. Buradakı ifadə bir gizlənib axı. Olacaq mənfi 1. Bir də bunu bilirəm. Bax, bir də bunu bilirəm bu məlumatı. Bir bildim ki B kvadratı kökü yerinə yazanda üstə yazın B 2024-dür. Bir də A üstə gəlir B-ni vietə görə mənfi 1 tapıram. Vəsə. Gəlirəm indi mən burada bir sadələşdirmə işi aparmaya. Bax, burada A kvadratı həmişə belə 2B kvadrat verir, onu parçalayıram. Baxın, A kvadratı üstə gəlsin B kvadratı yazıram. Üstə gəlsin B kvadratı yazıram. Yəni 2B kvadratını parçaladım. Üstə gəlsin AB və üstə gəlsin B çıxılsın 2024. Çıxılsın 2024. Bax uşaqlar, A kvadratı üstə gəl B kvadratı var. Bunun əlavə düsturu var. A üstə gəlsin B. Çünki mənim məqsədim A üstə gəlsin B-ni bilirəm axı mən mənfi 1-dir. Və buradan bir şey qeyd edeyim ki, A vur B də nədir? A vur B bərabərdir, yəni köklərin hasili. Baxın, köklərin hasili də bunun nəyə bərabərdir? Lazım olacaq mı o görəsən? Lazım olacaq əslində. Köklərin hasili də mənfi 2024-də bərabərdir. Mənfi 2024-də bərabərdir. Baxın, buranı verir. Viyyətə görə. Hə, o qalsın. Nə edəyik bunu əlavə üstürə görə? A kvadrat üstə gəl B kvadrat, A üstə gəl B-nin kvadrat. Çıxılsın 2AB. Və buradan da plus 2AB. Plus AB var idi daha doğrusu. Plus AB. Və buradan da, axı bu qaldı bir dənə. B kvadratla B qaldı. Onun yerinə, bax, fikir edin. B kvadratı üstə gəlsin B var. Onun yerinə yuxarıda 2024 yazmışam. Deməli, gətirəm, buraya yazıram 2024. Üstə gəlsin 2024. Və buradakı çıxılsın 2024. Çıxılsın 2024. Bir şey verin, bunlar müsbət deyə, bunlar mənfi deyə, 2024-də getdi. Düz-düz. Bərabərdir. Axı, A plus B-nin mən yerinə, demişəm, mənfi 1 yaza bilərəm, onda yazıram mənfi 1-in kvadratı. Çıxılsın, 2AB-dən AB-ni toplayanda, mənfi 2AB-dən müsbət AB-ni toplayanda, çıxılsın AB. Axı, AB-ni də bilirəm mən. AB-dən mənfi 2024-dür.
Mesela bərabərdir. Mənfi 1-in kvadratı 1 çıxılsın. AB-nin yerinə mənfi 2024 yazıram. Bərabərdir. Bu da 1 mənfiyə dəyər müsbət olur. Daha doğrusu buradakı işarə. Üstünə yazın 2024. 1-in də üstünə 2024 gəlir, nəticə eləyər? 2025. Məsələn, 2025 bizim düzgün cavabımızdır. A variantı. A variantı. Növbəti sualda da təəssüf ki, problem var. Bu hədəf problemli suallarla bizi. Deməli, bu sualda şu alır, problem var düşünürəm. Düşünürəm ki. Burada möhtəzə var idi. Unudublar. Baxın, burada da bir möhtəzə var idi ki, unudublar. Amma mən bu sualı bu formada həll edəcəm. Sırf bu formada görürəm deyə bu formada həll edəcəm. Uşaqlar, burada belə bir şey var. X kvadrat üstə gəl, x üstə gəl 1. Bu nəyi xatırladır? Bir də fikirləşsəz müxtəsər vurma düsturunda hardadır bu? Bunun x çıx 1-i olsaydı, x kvadrat üstə gəl, x üstə gəl 1 olsaydı, bu nə idi? Düstur idi. X kubu çıx 1-in kubu idi. Mən də bunun hər tərəfini x çıx 1-ə vursam, elə 0-ı da x çıx 1-ə vursam, elə 0 olacaq, qalacaq 0. Bu düstur nə düsturudur? Baxın, burada yazılan düstur nə düsturudur? X-in kubu çıxılsın 1-in kubunun düsturudur. Bu da bərabər 0-a. Onda belə çıxır ki, buradan X-in kubu nəyə bərabərdir? X-in kubu bərabərdir 1-ə. X bərabərdir 1-ə yox ha. X-in kubu bərabərdir 1-ə. Bu qalsın. Bu formada qalsın. Biz də gəlib burada X üstü 777 var. Onu X kubu şəklində yazmalıyam. Görüm ki, bu X üstü 77. X-in kubu necə yaza bilərəm mən onu? Yaza bilərəm x-in kubunun. İndi 777-ni 3-ə bölmək istəyirəm də 259 eləyir desəm. 259. 27, 75. Bəli. X-in kubunun üstünə 259 eləyir. Bu belə. Bunu belə yazandan sonra və salamda üstə gəlin. Bunu belə yazdım. Demin burada harda x üstü 270 x üstü 777 var. Onun yerinə x kubunun üstünə 259 yazacağam. Yazacağam belə. X-in üzərində, daha doğrusu x-in kubu üzərində 259. Ya bunu belə eləyək, ya da bunu belə eləyək uşaqlar. Yaxşı yazaq. Üstündə 259. Üstə gəlinsin. Bu 1 bölünsün, düzdürmü? Burada yazıb ki, 1 bölmə. Mən elə görürəm, sual. 1 bölünsün. 1 üstə gəlinsin, x-in kubu üzərində yenə 259. 259. Bərabərdir. Biz bilirik ki, uşaqlar, x kubu, baxın, x kubunu tapmışaq, mənfi 1-dir. X kubu mənfi 1-dir. Düzdür. X kubu mənfi 1-dirsə, onda yazıram ki, mənfi 1 üzərində 259. Üstə gəlinsin, 1 böl mənfi 1 nə idi, uşaqlar? 1-dir, müsbət 1-dir. Mənfi 1 yazmışam. Yox, müsbət 1-dir, uşaqlar. 1 üzərində 259. 259. Üzərinə gəlinsin, 1 bölünsün, 1 üstə gəlinsin, 1 üzərində 259. Harada x kub var? Uşaqlar, burada harada x kub var? Onun yerinə 1 yazıram, müsbət 1 yazıram. Məsələn, 1 üstü, buradan yazıram uşaqlar bərabər. 1 üstü 259 elə 1 eləyir. Üstə gəlinsin, 1 bölünsün, 1 üstə gəl 1. Bu da neçə eləyir uşaqlar? 1 üstə gəlinsin 2-də 1, 1 üstə gəlinsin 2-də 1. Bu da eləyir 1-10-da 5. Məsələn, sualın doğru cavabı orada yoxdur. Cavab eləyir 1-10-da 5. Baxın, bu sualın doğru cavabı məncə 1-10-da 5 eləməlidir. Ki, cavabda yoxdur. Mən sualı bu formada görürəm. Düşünürəm ki, bu sualda burada möhtəzə olub. Unudublar. Keçid alaq digər suala. Deməli, növbəti riyaziyyat. B natural ədədi A natural ədədindən 64 dəfə böyükdür. Bax, B natural ədədi A natural ədədindən 64 dəfə nə demək istəyir? B bərabərdir 64 dənə A-ya. 64 dənə A-ya. Məsələn. Dəfə böyük. Aşağıda hansı mümkün deyil? Bizə deyir ki, B bərabərdir B-nin yerinə A üstə 6 qoy. Bərabər nə yazıram? 64 vurursun. A. Buradan A-ları ixtisar aparam. Alıram ki, A üstü 5. A üstü 5. Bərabərdir 64-də. Bu da mümkün deyil. Axı, A da naturaldır. B də naturaldır. Natural olduğu üçün bu mümkün deyil. Yəni, hansı ədədin üstü 5, 64-dür? Heç bir şey. Deməli, elə bizim düzgün cavabımız A variantıdır ki, mümkün deyil. A variantı mümkün olmadı uşaqlar. Digər sual. 2 sadə ədədin fərqi nəyə bərabər ola bilməz? Uşaqlar, variantlarla işləyirəm, görürüm hansı ədədlərdir. 12-ni almaq üçün uşaqlar, 17-dən 5 çıxaram. 17 sadədir, 5 sadədir. 17-dən 5 çıxaram, nə alıram? 12. 5-i almaq üçün 7-dən 2 çıxaram. 7-dən çıxaram 2-ni. Eləyər 5. Sonra 9-u almaq üçün 9-u almaq üçün deməli 9-u almaq üçün 11-dən 2 çıxaram. 9. Sonra 7-ni almaq üçün 9-dan 2 çıxaram. 9-dan 2 çıxaram, 7. Və salam, hamısını aldım. Amma 6-nı almaq olmaz.
6-nı heç cür almaq olmayacaq. Cavab olacaq A variantı. Digər sual. 9 dənə nöqtə var. Ən az neçəsini silmək lazımdır? Bunlardan hər hansı birini silirik. Bir düz xətt üzərində 3 nöqtə qalmasın. Baxın, bir düz xətt üzərindədir, bir düz xətt üzərindədir, bir düz xətt üzərindədir, diaqonal üzərində. Baxın, hər yer bir düz xətt üzərindədir, düzdür? Baxın, mən nə edirəm? Mən bicli işlədib, bicli işlədib. Bax, bu ortadakını siləcəm. Bilirsən niyə? Çünki diaqonal üzrə, bax, hətta belə düz xəttlər əmələ gəlməyəcək. Bir dənə problem harda yaşandı? Burada qaldı, bir düz xətt üzərində. Bir də burada qaldı, bir düz xətt üzərində. Düzdür? Onları silməliyəm. Onları da elə silməliyəm ki, bir silməklə mümkün də olmayacaq. Yəni, hər hansı bir nöqtə, məsələn, bu nöqtəni silsəm, bu tərəf qalacaq, yaxud mümkün olmayacaq. Və yaxud da, nə bilim, bu ortaq bu şeyi silsəm, burası aşağısı qalacaq. Ona görə məcburən, bunu silmişəmsə, onda məcburən aşağıdakı yerlərdən də birini silməliyəm. Və yaxud da, nə bilim, buradan da birini silməliyəm. Onu silmişəmsə, mən buranı bağladım və buranı bağladım. Yəni, bunlar artıq mümkün olmayacaq, qalmayacaq o 3 dənə xətt. İndi buranı bağladım. Axı, burada qaldı. Məsələn, buradan da silməliyəm. Bir düz xətt üzərində nöqtələr qaldı. Deməli, buradan da hər hansı birini silməliyəm. Məsələn, bunu sildim. Ümumilikdə neçə nöqtə sildim mən? Birini burada sildim, birini ortada silmişdim, birini də burada sildim. 3 dənə. Məncə, ən azı 3 dənə olacaq. Cavab olacaq B variantı 3. Yəni, ən azı 3 dənə silməliyik. Növbəti sual 11-ci sualdır. Bunu şəkil üzərində göstərəcəm sizə. Uşaq. Bax, normalda. Bunun məsafəsi nədir ona baxıram. Baxın, bu x-y qoxlarına göstərəcəm sizə. Fikir verin. Baxın, hər şey aydın olacaq. Bax, x-y qoxları düzdür mü? X-y qoxları şərti olaraq qeyd edəcəm. Deyir, A nöqtəsi mənfi 10. Yəni, x-i mənfi 10-dur. Y-i 8-dir. Baxın, bu olan nöqtədir. Bax. A nöqtəsi, baxın, buradadır bir yerdə. Bax, bu nöqtədədir. B-si də 14. Təqribi burada bir yerdədir, 14. X-da. Bir də mənfi 2. Mənfi 2 də buralarda bir yerdə. Mənfi 2 nöqtəsində B nöqtəsidir. Bax, indi hal-hazırda bunlar arasındakı məsafə nə qədədir? Yəni, A ilə B arasındakı məsafə nə qədədir? Oxşarlıq əmsalı qədər artacaq A1-B1 parçasını tapsam. Düzdür. Bunlar arasında məsafəni tapmaq üçün biz bu iki nöqtəni birləşdirməliyik. Baxın, bu formada yazmalıyam. Mən bunu almaq üçün nə etməliyəm? Burada bir düzbucaqlı, üç bucaqlı da, düzdürmü? Buradan buraya gələn məsafə nədir? Təbii ki, buradan buraya mənfi 10-dursa, məsafə nə olacaq burada? 10 olacaq. Buradan buraya gələn məsafə nədir? 8-dir. Baxın, buradan buraya 8-dir, demə buradan buraya 8. 8. Məsafə 8. Bura nədir? Hipotenuz. Hipotenuzu necə tapım? Bunların kvadratları cəmi kök altında. Deməli, buranın ölçüsü olacaq. Kök altında neçə? 100, o da 64. Kök altında 164 olacaq. Kök altında 164 olacaq. Bu belə. Bir də bura qaldı axı. Bu da, baxın, burada da bir düz bucaqlı üçbucaq var. Bax, buranı tapmalıyam ki, toplayayım sonra onları. Kök altında 164 tapdım da, düzdüm. Buranı da tapmaq üçün, buradan buraya məsafə 14-dür. Haradan bildim? Çünki buradan buraya məsafə 14-dür. Buradan buraya məsafə 2-dir. Mənfi 2 yazıblar. Bu da neçə olacaq? 196, o da 4, 200 olacaq. Kök altında təbii ki. Kök altında olacaq 200. Kök altında 200. Və salam. Bizim koordinatlarımız nə olacaq? Gəlin, lap belə eləyək. Gəlin, lap onu belə tapaq, birbaşa tapaq fikirin. Gəlin, bunu belə eləyək. Bax, o xətti oradan çəkdim, düzdürmü? Bu xətti də buradan belə uzadıram. Baxın, belə uzadıram. Buranı da belə eləyirəm. Baxın, bu formada. İndi, buranı tapmaq üçün ümumi tapacağım indi. Bax, buradan buraya gələn məsafə 14-dür. Buradan buraya gələn məsafə 10-dur. Olacaq nə? 24. Düzdür mü? 24 olacaq da. Bax, buradan buraya gələn 10. 24 olacaq, buradan buraya gələn. Bu katet. Bu katet tapmaq üçün buradan buraya gələn 2, burada 10 olacaq. Bu da 10 olacaq, 10. Hə. İndi buranı tapmaq üçün, bax, buranı tapmaq üçün. Mən nə edirəm? Pifaqor ədədlər də bunlar, uşaqlar. Deməli, bu 12 idi, bu da 5 idi. Onda belə çıxıcı, burada 13-ün 2 misli idi. Yəni, 26 idi. Bax, bura məsafəsində 26, normalda 26-dır. Normalda bu düzbucaqlı hipotenuzu 26-dır. Amma oxşarlıq əmsalı 12 verir, baxı. Deməli, A1-B1-in də uzunluğu tapmaq üçün, A1-B1-in də uzunluğu tapmaq üçün, oxşarlıq əmsalını həmin o 26-ya vurmaq lazımdır. Oxşarlıq əmsalı dəfə artır. 12-ni də 26-ya vuranda 312 eləyər səfərməmiz. Cavab olar 312, Y variant. Bax, belə. Digər sual... Burada biraz çətin sualdır, fikirləşməli sualdır.
Deməli x kvadrat üstə x kvadrat bərabərdirsə x plus 1'ə, x üstü 6'ını aktarıramsa, mən birinci bunu kvadrata yüksəldirəm. Bax, burada veriləni kvadrata yüksəldirəm. Yəni ki, x kvadratını kvadrata yüksəldirəm. Bir də x plus 1'i kvadrata yüksəldirəm. Bu nə deməkdir? X üstü 4 deməkdir. Bu da nə deməkdir? Vurub atsaq müxtəsərə görə. X kvadrat üstdən gəlsin 2x, üstdən gəlsin 1 deməkdir. Düzdür, düzdür. Sonra. Axı, x kvadratı mən bilirəm. X kvadratı mən bilirəm. X plus 1'dir. Aparıb burada, bax burada var x kvadrat. Onun yerinə x plus 1 yazıram. Bax, bunun yerinə x plus 1 yazıram. Və bunlar da toplanır. Yəni, x ilə 2x toplanır. Olur 3x. Və 1 ilə də 1 toplanır. Olur 2. 3x üstə gəl 2 olur. Sən demə, x üstü 4, 3x üstə gəl 2 imiş. Bu qalsın. Sonra x üstü 6 var ya, x üstü 6. Onu mən yazıram. Bax, x üstü 6-nı yazıram. X üstü 4 vurulsun x kvadrat. Yaza bilərəm də x üstü 4 vurulsun x kvadrat, x üstü 6-nı verir. Və salam. Onda mən x üstü 6-nı, bax, x üstü 6-nı bərabər eləm nəyə? X üstü 4-ün qiyməti nədir? 3x üstə gəl 2. 3x üstə gəl 2. Vurulsun x kvadratın qiyməti nəyidir? Əvvəldə vermişdi onsuz da, bax, burada. X plus 1. X üstə gəlsin 1-ə. Və salam. Bunu vurub açıram. Bunu vurub açanda 3x x-ə vuranda 3x kvadrat, 3x kvadrat üzərinə gəlsin 2, 3x-i 1-ə vuranda 3x, 2-ni də 2-ə vuranda 2x, 5x üzərinə gəlsin 5x, 2-ni də 1-ə vuranda üstə gəlsin 2. Hə, uşaqlar, bundan sonra yenə bitmir. Harda x kvadratı görürəm? Bax, burada x kvadratı görürəm. Onun yerinə nə yazıram? Yuxarıda demişdim, x plus 1 yazıram. Bax, bunun yerinə x plus 1 yazıram. Təzədən bunu vurub açıram yenə. 3-ü vururam da yəni bunu. 3-ü vuranda x-a x, 3x, üstə gəlsin 3-ü 1-ə vuranda 3, üstə gəlsin 5x, üstə gəlsin 2. Hə, bərabərdir. Bərabərdir 3x-lə 5x, 8x, 8x, 3-lə də 2 eləyir 5. Və salam, ondan sonra da sual qutarır. Bizdən x üstü 6-nı istəmişdi, mən də tapdım x üstü 6-nın ki, 8x üstə gəl 5-dir. 8x üstə gəl 5 bizim variantda, deməli, B variantında verilib. 8x üstə gəlsin 5. Digər sual. Yenə viyetdir, çünki x1, x2-dən danışır. Viyetə görə tez burdan x1, x2-ni tapaq. Yəni ki, viyetə görə x1 üstə gəlsin x2-nin nə olduğunu tapaq. O da biz bilirik ki, burada 4-dürsə, deməli, bu da mənfi 4-dür. Əks işarəni. Bir də x1 vur x2-ni tapaq. X1 vurulsun x2 də bərabərdir. Biz görürük ki, burdan m. Fəssalam, bizdən m-i soracaq. İndi baxaq. Biz burada, uşaqlar, burada orta məxrəcə gətirək bunları. Orta məxrəcə gətirsək, bunlar olacaq necə? X1 çıxılsın 2, X2 çıxılsın 2. Düzdür, X1 çıxılsın 2. Bax, bunun orta məxrəci, birinci kəsir məxrəcinə böləndə ikisi qalacaq. Yəni, X2 çıxılsın 2-si qalacaq. Onu 1-ə vuranda elə özü eləyəcək. Yəni, olacaq X2 çıxılsın 2. Və ortada üstə gəl var, üstə gəlsin. Burada da olacaq ki, X1 çıxılsın 2. Hə. Biz də bilirik ki, bu da bərabərdir, deməli nəyə? Mənfi 2-də 1-ə. Bu da bərabərdir, mənfi 2-də 1-ə. Hə, biz də bilirik ki, x1, bax, burada x1 var, bir də burada x2 var. X1 üstə gəl x2 nədir? Yuxarıda demişdim, mənfi 4. Onun yerinə yazıram. Yazıram, mənfi 4. Burada da fikir verin, çıxılsın 2, çıxılsın 2. Bu da mənfi 4, çıxılsın 4. Bölünsün. Uşaqlar, bunları vurub açıram. Olur məndə x1, x2. Bax, x1-i mənfi 2-yə vuranda mənfi 2x1 eləyir. Mənfi 2-ndə 2x yarı, mənfi 2x2 eləyir. Və üstə gəlinsin, üstə gəlinsin. Axı, mənfi 2-ni mənfi 2-yə vuran üstə gəl olacaq. Üstə gəlsin, 4 olacaq. Bərabər nəyə? Mənfi 2-də 1-ə. Bərabərdir mənfi 2-də 1-ə. Bərabərdir mənfi 2-də 1-ə. Sonra nəyə, uşaqlar? Sonra, deməli, yuxarı mənfi 8 eləyir. Bax, bura mənfi 8 eləyir, mənfi 8. O mənfi ilə də bu sağ tərəf ki, mənfi istəyirəm. Və bunları da çarpaz vuracam. Çarpaz vuranda, alacam belə bir şey, yuxarıdan yazıram, uşaqlar. Çarpaz vuranda, bura x1, x2-ni yerinə m yazıram. M-i dağıb. Yazıram M. Çünki çarpaz vuranda onsa 1-ə vurulacaq. M. Və buradan da mənfi 2-ni çıxardıram mörtəzə qarşısına. M. M. Çıxılsın 2. İçəridə qalacaq x1 üstə gəl x2 artıq. Fikir verim dəyə bura. Bax, buradan mənfi 2-ni mörtəzə qarşısına çıxarsam, artıq buradakı çıx üstə gəl olacaq. X1 üstə gəl x2 olacaq. Və üstə gəlsin 4 də var sonda ya. Üstə gəlsin 4 bərabərdir nəyə? Axı, burada çarpaz vurduq, burada 2 var idi. Ya, bu 2-ni 8-də çarpaz vurduq. Bərabərdir 16-ya. Hə, x1 üstə gəl x2-ni mən axı bilirdim, mənfi 4-dür. Burada mənfi 4-dür. Deməli, bu mənfi 4,
Menfi 4. 2'ye menfi 3'ye vurulup olacak M üstte gelsin 8. Üstten gelsin buradaki 4. Üstten gelsin buradaki 4 beraberdir 16'ya. Burası eliyor 12. 12'nin üstüne ne gelendi 16 eliyer? 4 gelendi. Demek M'in kıymeti neymiş? 4'ymiş. M'i tapın soruşur. Belki 4. Z varyantı olacak 4. Diğer sual böyle bir sualdır. Olabilir bunu ben yine başka bir yoluna gideyim. Siz de başka yoluna gelmişsiniz. Yakin düz almışsınız. Demek ben ne edeceğim şu an? Burada her arasında da eyni rəqəmlər olduğu için. Eyni rəqəmlər olduğu için. Ben bunu 2 vur 7 yazacağım. Sonra bak bunu 3 vur 7 yazacağım. Bak bu formada. Ama 2 vur 7 yazıram. Bak nəzəri olarak deyirəm de. 2 vur 7. Bu 3 vur 7. Ama bunların kubları olacak da. Bu da 4 vur 7'dir. Bu da 5 vur 7'dir. Düzdür mü? Hə, bunların kubları olacak. Yani necə olacak? Buradan belə deyə də bu 7 olacaq ama hər əsində 7-nin kubu vardı. 7-nin kubunu mərtəzə xaricdən çıxarsan bax. Bunların hər birində 7 vuruğu var ama kubla. 7-nin kubunu çıxarsan burada qalacaq 2-nin kubu. Bax 2-nin kubunu 7-nin kubuna vuranda 14-ün kubunu verir də verir. Hə üstə gəlsin, hamısı üstə gəldi dost. 3-ün kubu, çünki 3-ün kubunu, bax 3-ün kubunu 7-nin kubuna vuranda 21-in kubunu deməkdir elə. Hə üzərinə gəlsin onda nə? Belə-belə gedəcək də. Yəni 4-ün kubu bir də 5-in kub. Bir də 5-in kub. Mərtəzə bağlı. Aşağıda isə. Yenə aşağıda da bunlardan olacaq. 2 vur 7, 3 vur 7, 4 vur 7, 5 vur 7 olanda, 5 vur 7 olanda. 7-lər bir-birinə vurulub, 7-lər 4 dəfə bir-birinə vuracaq. Bax fikir ver. 1, 2, 3, 4 dəfə bir-birinə vurub olacaq 7 üstü 4. 7 üstü 4 və vurulsun 2, vurulsun 3, vurulsun 4, vurulsun 5 qalacaq yerində. Yəni 2 14-ü yazdım 2 vur 7. 21-i yazdım 2 vur 7. 3 vur 7 daha doğrusu. 28 yazdım 4 vur 7. 35'i yazdım 5 vur 7. O 7 de birbirine deyip 4 tane 7 olacak. Yani 7 üstü 4 olacak. 2 üstü 5'ler de ayrıca yazdım. Bu böyle. Bizden biz görürük ki 7 üstü 3 ile 7 üstü 4'ün 3'ü getdi. Düzdür. Yukarıda hesablasaq. Bak buraya eləyir 8. 2'nin kubu. 3'ün kubu eləyir 27. 4'ün kubu eləyir 64. 5'ün kubu eləyir 125. Ya, bunları yakın ki bilirsiniz. Bu 8 ile 27'nin toplayan 35. 35. O da 125. 160. 160 ile de 64'ü toplayan da eləyəcək 224. 224. Məsələn. Deməli, mənim əlimdə nə qaldı? Bərabərdir. Əlimdə sürətdə qalıb 224. Məxrəcdə bir dənə 7 qalmışdı ya. 7 vurulsun. 7 vurulsun deməli. 2 vurulsun. 3 vurulsun. 4 vurulsun. 5. Bax belə. 224-ü 4-ə bölsəm. 224-ü 4-ə bölsəm. Neçə eləyər? 3, 5... 56 eləyər deyəsən. 24, hə, 56. 56 ilə 7 ixtisar gedər, burada qalar 8. 8 ilə 2 ixtisar gedər, burada qalar 4. Və salam. Aşağıda 1, 3, 1, 5 qalıb. Yəni 3-ü 5 yavranda 15. Sürətdə 1, 4 qalıb. 15-də 4 aldım. 15-də 4, bizim cavabımız, baxın burada görünür, D variantındadır. 15-də 4 olacaq cavabımız. Digər sual. 15-ci sual, riyaziyyat sualının axırıncı sualı. Sinifdə 16 oğlan var. Və 16 oğlan qızların sayının kimisindən çox deyil. Bax 16 oğlan ya qızların sayına kiçik bərabərdir. Onda belə çıxır ki, qızların sayının kimisindən. Bax əsas şərt budur. Və bir dənə şərt deyir ki, 25-dən çox deyil ümumi say. Və 2-yə tam bölünür şərti vacibdir. 2-yə tam bölünür. 2-yə tam bölünürsə, mən qızların yerinə bu şərti ödəyən 25-ə bərabər halını eləmək üçün gələ necə qoyardım? 8-mi? Yox. 9 qoyardım, özür dilerim. 9 qoysaydım qızdan yerinə. Hər şey düz gəlirdi. 18, 16-dan böyük olardı. Deməli 9 qız, 16 dənə də oğlan olsaydı 25-dən çox olmazdı, 25-ə bərabər olardı. Amma axı şagirdlərin ümumi sayı 25-2-yə tam bölünməyəcək. Deməli 9 yox, biraz az götürürəm. Yəni 8 götürürəm. 10-sa 8-dən az götürəməyəcəm. 7 götürsə görə nə olur? 7 götürsə 2 vur 7 14 olur. 14 16-dan böyük olmur. Ona görə mən 10-da 8-də dayanmalıydım. 8 versəm qızların sayına. Yəni sinifdə neçə qız var? 8. Cavab olacaq bu. İndi yoxlayaq. 8 versəm 16. 16-dan kiçik bərabər ödəyir. 8 versəm sinifdə neçə dənə şagird olur? 24 dənə. Çünki 16 oğlan, 8 dənə qız. 24. 24 2-yə bölünür? Bəli, tam bölünür. Hər şey düz. Sonra məntiq suallarından şifrələrlə başlayır. Cədvələ yerləşdiriblər. Deməli bu cədvəldən müəyyən bir simvol seçirəm. Məsələn buradakı ürək burdadır. Bir də yardadır. Bax burdadır. Bir də burdadır. Başqa bir yerdə həmin ürək yoxdur.
İndi variantlara baxıram. Deməli, mən birinci sətirdən K ilə başlayırsa A variantında. A variantı K ilə başlayıb, düzdürmü? O K burada da olmalıydı və burada da olmalıydı. Ödüyür. A variantı ödüyür. Məsələn, bu Z ilə başlayıb, Z burada olmalıydı və burada olmalıydı. B variantında ödüyür. Burada B'dir, burada B'dir. Burada B yoxdur. Bir şey verin C variantı. C variantında, axı bir dənə ürək B olmalıydı orada. Deməli, C variantı yanlışdır. Sonra D variantını yoxlayaq. D variantı burada deyir K'dır. Və fikir verin. Bu, yox, bir deyir Y'dir. Burada deyir Y'dir. Burada deyir Y'dir. Və burada üçüncü Y gəlib. Bəli, burada da gəlib. Bəli. D variantı hələ görüyür. Həmin o simvolu. Burada deyir S'dır. Burada ikincidir. Burada da budur. Ödüyür. O simvoluna bir dənə variant getdi. Başqa baxaq nəyə? Oxa baxaq. Ox buradadır. Başqa qələmlə yazım. Ox buradadır. Bir də buradadır. Başqa yerdə varmı? Yoxdur. Başqa daha bir yerdə yoxdur. Birinci sətrin ikincisi, axırıncı sətrin ikincisi. Baxın, burada Y-dir, burada Y-dir. Başqa yerdə olmamalıdır onunla. A variantı ödəyir. Burada A-dır, burada A-dır. Başqa bir hərf yoxdur. C olsa çıxıb. D variantında burada K-dır. Burada K-dır, başqa bir yerdə yoxdur. Burada O-dur, burada da O-dur, başqa bir yerdə yoxdur. Hamısı ödədi. Nəyə baxaq uşaqlar? Buna baxaq. Bax, bunun axırıncısı budur. Bu fiqurdandır ikinci, burada üçüncü və burada dördüncü və burada beşinci. Həmin işarədən 5 dənədir. Həmin işarədən 5 dənədir. Bax, yəni demək istəyir ki, bura, bura və bura A variantı. Bax, A variantı S, bu düpürcə gəlir hələ ki. B variantında deyir ki, bura, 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 bura və bura. B variantı düz gəlir. D variantı deyir ki, bu, bu, birinci, bu və bu. D də düz gəldi. Burada deyir ki, budur. A, bu düz gəlmədi. Bak, burada L-dir. Deməli, Y pozdur. Başqa hansı simvolu axtaraq tapaq. Çünki A, B, D uyğun gəldi. Bu ürəyə baxaq. Baxın, bu ürəyə baxaq. Bu kart işarəsində oxşar bir şey. Buradadır. Baxın, buradadır. Deməli, mən nə edirəm? Burada 2 dənə Y var və o Y də gəlməlidir. A variantı kimi bura. Burada 2 Y var. D variantına baxın. Burada 2 Y var. Burada A gəlib. Deməli, D variantı yanlışdır. Və məndə qaldı A, B variantları. B variantını yoxlamalıyam. Burada 2 dənə Y var. Y gəldi bura. Ödədi. A ilə B-nin arasında hansı səhv əlaqə var? Deməli. Baxın, bu simvola baxın. Qara, 2 kvadrat. Buradadır, buradadır. Buradadır. Bir dənə də əvvəldə başlayır. Fikir verin. Baxın, yəni, bax, B variantı bura baxın, U yazıb, baxın, baxın, burada U yazıb, burada T yazıb. Amma halbuki bu simvolundan buradakı eyni olmalıydı, burada U, burada T-dir, B variantı yanlışdır. Hər 4 variant getdirsə, cavab olacaq A variantı, vəssalam. Tapıldı. 17. Görək, nə inə bilərik də uşaqlar? Görək, nə inə bilərik? Deməli, baxın, uşaqlar burada bir sinirliyib, bax, 8-dən 7 çıxıb. 1 yazıb əvvələ, sonra 7-dən də 2 çıxıb, 5-i yazıb sona. Olub 15 ədədi. Məsələn, birinə deyirəm, 5-dən 2 çıxıb, bax, buradakı 5-dən 2 çıxıb, yazıb 1-ci 3, buradakı 8-dən 2 çıxıb, 28-dən 2 çıxıb, yazıb 6 ikinciyə. 36 ədədi düzəlib. Birinə deyək, 9-dan 4 çıxıb, burada 9-dan 4 çıxıb, əvvələ yazıb. Buradan 9-dan 4 çıxıb, sona yazıb. 55 ədədi düzəldi. İndi mənim ədədlərim hansılardır? 88. 8-dən 8 çıxaram. 0-ı əvvələ yazaram. 8-dən 3 çıxaram. 8-dən 3 çıxaram. 5 eləyə bura yazaram. 0-5 deyə ədəd yoxdur. Onu götürürlər 5. Yəni, cavabımız olacaq burada 5. B variant. Belə. Buradakı ədədləri çıxır uşaqlar. Buradakı ədədləri çıxır. Birinci bura yazır. Birinci rəqəmə yazır. Buradakı ədədləri çıxır. İkinci rəqəmə yazır. Sözlə bağlı sualdır. Anagram. Birinci söz uşaqlar səmənidir. Səməni. Səməni. A variantı səmənidir. B variantı tonqal. Tonqal. Gördüyümüz kimi Novruz aid suallardır. Y variantı şəkər bura. Y variantı şəkər bura. Novruz simbollardır. Rəmzlərdir. Şəkər bura. Şəkər bura. D variantı paxlava. Baxın, paxlava. Əssalam. Mən deməli A variantını, B variantını, D variantını, Y variantının Novruz aid olduğunu gördüm. Amma C variantı yaxın qaldı. Deməli, cavab nədir? C variantı. Cavab olacaq C variantı. Bəs maraqlıdır görürsən C variantı hansı sözdür? C variantında intizam sözdür uşaqlar. Bunu da yazaq. İntizam. İntizam. C variantına baxsaq. C variantında intizam sözdür. Cavab olur C variantı. Fərqlidir.
Diğer sual. Buradaki bu simvolların sayını tapmak lazım. Bir tane hansından düşelim. Bak burada hansı simvollar bir tane değil. Üç buzağdan. Demek bizim simvimiz üç buzağla başlayacak. Üç tane hansındandır. Üç tane güneştendir. Güneş üçüncü gelecek inşallah. Üçüncü. Bak burada birinci üç buzağ gelecek. Güneş de üçüncü gelecek diye. Yerde kalır 3-2. Və salam. İkinciye bakıram. Bak ikinciden kömək gelir. Üç tane hansındandır. Üç buzağdan başka. Üç buzağ getdi artık. Bak böyle kartal uşaq işarədir. Onu böyle yazacağım. Bak böyle yazacağım. Böyle bir şey. Sonra da axırda da məcbur ki şey gedəcək də kvadrat gedəcək baxın. Axırda kvadrat. Vəssalam. Bu simvolumuz bu formada ardıcıllığına gəlməlidir. Birinci üç buzağ gəlməlidir. Bizdən soruşulanda bax burada üç buzağların sayı nə qədərdir? Bax burada üç buzağların sayı nə qədərdir? Üç buzağların sayı 2 dənədir yazıram ki. Bu buna oxşar bir işarə, kartal oxşarı. Siz orada yoxdur. Kartal oxşarı yoxdursa 0 yazsam, 0 yazdım, yoxdur yani. Sonra güneş gelir, ulduz. Ulduz neçə dənədir? 1 dənədir. Kvadrat gəlməlidir. Neçə dənədir? 3 dənədir. Yəni oldu 2013. 2013-də bizdə hardadır? Baxın, B variantında var. 2, 0, 1, 3. Oldu B variantı. 20-ci tapşırıq. Əgər pilləkanları 3-3 çıxıb 2-2 düşən idmançı 25 addımda çıxıb düşdüyünə görə. Bax, 2-2, 3-3 çıxırsa, məsələn, çıxdığı addımlar sayı bir çıx desəm, düşdüyü addımlar sayı bir dıq desəm, 3-3 çıxırsın, olursun 3 vur çıx. Bərabər deyil. Düşdüyü addımlar. Deməli, nə qədər düşür? 2-2 düşür. Ona 2 vur dığıya. Buradan alaram ki, sının yerinə 2K yazmalıyam. Dığının yerinə də 3K yazmalıyam. Və bunlar da birlikdə, yəni necə, düşdüyü addımların sayı da 25-dir. Özü demişdi ki, 25 addımda çıxıb düşdüyünə görə. Və salam. Sının yerinə mənə yazmalıyam 2K. Üstə gəlsin. Dığının yerinə yazmayacağım 3K. Bərabər nəyə? 5K-ya. 5K bərabərdir 25-dirsə, burada rahatlıqla görünür ki, K 5-dir. K 5-dir. K-nı 5 tapandan sonra ya burada yerinə yazaq, ya burada yerinə yazaq, cavabı tapacaq. Yəni pilləkanın neçə pilləsi olduğu üçün burasını tapmalıyam ya da burasını tapmalıyam. Burası neçə eləyir? 3 vur 2K, 6K eləyir. 6K. K-nın da qiymətini bilirəm axı, 5-dir. 6-nı da 5-ə vururam, 6-nı da vururam 5-ə. Olur məndə 30. Deməli pilləkanın neçə pilləsi var idi? 30. Cavab olur A variant. Digər sual. Bu çox maraqlı sualdır uşaqlar. Deməli biz görürük ki simvollar azala-azala gedir. Bax bu simvolu siliblər, bir də bu simvolu siliblər. Qalanlar qalıb. Amma necə qalıb uşaqlar? Tərsinə. Baxın tərsinə oxunuşlar. Bax buradakını götürüb tərsinə yazıb. Tərsinə yazıb. Yenə eyni prinsiplə bu rombu sonsuzluq işarəsini silirəm amma bunu tərsinə oxuyuram. Çünki 5 bucağı ilə başlayıb. Yenə 5 bucağı və kvadratı buradan silsəm, bax bu yerdə qalanı, uşaqlar yerdə qalanı tərsinə oxumalıyam. Sualı tapanda. Yerdə qalanın tərsinəsini yazmalıyam. Onda mənim cavabım hansıdır tərsinə baxanda? Yəni 3 bucaq, qara 3 bucaq axırda gəlməlidir. O da, baxın C variantına verilib də. C variantına verilib. Qara 3 bucaq axırda. Cavab olur C variantı. Sonra tərəzini mən, imindir bu tərəziləri, bax buradakı tərəziləri, bu forma tərəziləri. Burada bir məhsul, burada da bir məhsul var da. A-dan B-yə danacaq. Mən rəqəm qoymayla edirəm uşaqlar. Baxın, B-yə 1 versəm, 1 kilogram, 1 kilogram, A olacaq 3 kilogram. Burada da A-nın yenə 3 dərə yazsam, 3 dərə yazsam, olacaq 12, baxın, bura, ümumi 8, 12. 12-nin 2-yi bərabərə bölməsin, C-lər də məcbur 6. İndi C-ni yenə 6 qoymuşam. B-ləri yenə 1 qoysam, 6, 1, 1-ləri toplasam, bura gəlir 9 kilograma uyğun bir şey olsun. Sö, variantlarla işləyəcəm. Hələ A variantına baxsam, axı mən A-ya 3 demişdim. A-ya 3 qoyanda 3 dənə 3 neçə edəcək? 9. Elə bizim düzgün cavabımız A variantında öz təşkisini tapmışdır. 9-a uyğundur. Vəssalam. Yox, əgər başqa yolla eləməyə çalışsaq, neyini edirik bu sualda? C, BB-ləri bir yerə yığmaq istəyirəmsə, mən burada neyini yerəm? Heç nə, bir dənə A-nın yerinə, baxın, əvəzləyərəm. Bir dənə A-nın yerinə 3 dənə B yazaram. Bir dənə A-nın yerinə 3 dənə B yazıramsa, 4 dənə A-nın yerinə də 4 vur 3 dənə B yazmalıyam. Düzdür mü? Yəni 12 dənə B yazmalıyam. 12 B əgər 2 C isə 2-yə bölsəm, bir dənə C bərabər də 6 B olar. Bir dənə C 6 B-dir. 1 C 6 B-dir. Onda burada yerinə yazsam 6 B. O da 3 dənə B gələcək. Olacaq 9 B. Mənim axtardığım 9 B-dir. 9 B-dirsə, 3 dənəsi onun A-dırsa, bunu 3-3 ayırsam, buna A, buna A, buna A desəm, elə cavabım da A olduğu görünər. Məncə rəqim qoymaq daha rahat idi. Sonra, belə bir sual. Bax, uşaqlar, buradakı ədəd 3-dən başlasaydı əgər, gedə-gedə böyüyə-böyüyə gedir, cavablarımız da böyüdür. Deməli, bu nəyəsə vurub da, 3-ə ən azından nəyə vurar? 2-yə vurar da, 2-yə vurar, 6 eləyər, üzərində 1-1 gəlir.
7 eliyar. 7'ni 2'ye vurur 14. Üzerine 2 gelir ki 16 eliyar. Gördünüz? Deməli vurma qalır yerində ama üstə gəl 1, üstə gəl 2. İndi üstə gəl 3 olmalıdır. 2-yə vurar 32. Üstünə 3 gələndə 35. 35-i 2-yə vurar üstünə 4 gəlməlidir. 74. 74-ü 2-yə vurar üzərinə 4 gəlir. 5 gələr. 153. 153-ü 2-yə vurar üzərinə 6 gələr. 312. 312-ni 2-yə vurar üzərinə 7 gələr. Və salam, cavabı çıxarlar. 312-ni 2-yə vuranda, 312-ni 2-yə vuranda 4 deməli 24 624 eləyər. Üzərində bir 7-ni gəlməliydim. Olacaq cavabımız 631. Cavab olacaq 631 B variantı. B variantı. Sonra növbəti sual bizdə 24 nömrəli sualdır. Yenə riyazi bir şeydir. Deməli 8 4-ü hesablayıram, düzdürmü? 8 4-ü. 8 4-ü mən burada yerinə yazmalıyam. 8 4. Onu da burada da yazmalıyam yerinə 8 4. Və burada deyir B üstünə 5 vur B yaz. B nədir? 4. 5-i də B 4-ə vuran necə eləyir? Bura oldu artıq bizdə 20. Və 8 4-ü mən aşağıda da hesablamalıyam. Bunu heç bilmirəm amma bunun qiymətini tapmalıyam. Aşağıda mən bura yazsam 8 4. Buraya gəl məcbur yazım 8 4. Görürəm ki bunu da hesablamaq olmur. Düşürəm bir dənə də aşağıya. Bura yazıram 8, bura yazıram 4. Hə, görürəm ki bunu hesablamaq olur. Deyir ki mənə 8-in üzərinə 4-ü gəl, A üstə gəl B. Vur 2-yə. Bu da neçə eləyir uşaqlar? 12-ni 2-yə vuranda. 24. Mən buranın qiymətini tapmışam. Bax, buranın qiymətini 24 tapmışam. Aparıb onu yerinə yazacağım burada. Bax, bərabərdir. Buranın qiymətini 24 tapmışam. Vurusun 4-də var axı burada. Vurusun 4-də. Bu da neçə eləyəcək? 96. Hə, mən buranın qiymətini tapmışam. Mən, bax, buranın qiymətini tapmışam. Düzdürmü? Mən buranın qiymətini 96 tapmışam. 96 üstdən yazsın. Burada üstdən yazsın 20 var idi. Üstdən yazsın 20. 96-nın üstünə 20 gələndə, deməli 116. Məsələn, 116 yekun cavabdır. Cavab olacaq D variantı 116. Digər sual. Uşaqlar, çətin sual əslində bu da. 7-ni 3-ə vurur uşaqlar. 7-ni 3-ə vurur. Çıxır 1 ilə 6-nın cəmini. Düzdürmü? 21 çıxılsın 7. Elir mənə 14. Sonra məsələn, bir dənə yoxlar. 2-ni vuraq 8-ə. Çıxaq 1 ilə 3-ün cəmini. Bax, buradakı ədədlərin rəqəmlərini bir-birinə vurur, buradakı rəqəmləri toplayır və çıxır. 16-dan deməli 4 çıxanda eləyir məndə. 16-dan 4 çıxanda 12 eləyir. Baxın, burada da 12 yazıblar. Gəlin, o birini də yoxlayaq. Deməli, 3 vur 5 çıxılsın. Deməli, buradakı rəqəm cəmi 5-dən 0-ın. 5 üstə gəlsin 0. 15-dən də 5 çıxanda 10 yazıblar bura. Bəli. İndi sual tapmaq üçün, Məndə 43-də düzmü? 4 vur 3 yazacağam. 4 vur 3 çıxılsın. Burada da 61-dir. Onun rəqəm cəmi 6 üstə gəlsin 1-ə. 4 vurur 12 eləyir. Çıxılsın burada 7 eləyir. 12-dən 7 çıxanda 5. Sualın düzgün cavabı 5 olmalıdır. Y variant 5. Digər sual. Hesab əməlinə aid bir sualdır. Buradan çox rahatlıqla görünür ki, B 6-dır. Niyə 6-dır? Çünki 6-dan 6 çıxanda 0 eləyib, 4-dən də 1 çıxanda 3 eləyib. Vəssalam. B 6-dır. Hətta buradan görünür ki, D də 2-dir, çünki 2-dən 2 çıxanda 0 eləyər. D burada da 2-dir. B 6-dırsa aparıb burada B-ni yenə 6 yazacağam. Hətta burada cavablarda da 6 olmayanları siləcəm. Axırı 66 olmalıdır. A getdi, Y getdi, D getdi. 66 olmalıdır. İndi uşaqlar, baxın bu 36-dır da düzdürmü? 36 əmələ gəldi. 36-nı burdakı 2-yə vursam hara yazmalıydım? Bax bu C2 ədədinə yazmalıydım. 36-nı 2-yə vurursam 72. Vəssalam. Deməli A da nədir ki? 7 çıxıb aşağı burada 2 düşüb. Baxın burada A-dan Burada A-dan 7-ni çıxanda aşağı 2 düşüb. Deməli, A nədir? 9-dur. A da oldu 9. Vəssalam. Oldu deməli, 966. A, belə. 27-də uşaqla şəkil əlaqəsidir. Birinci şəkil. Baxın, birinci şəkil. Bax, tən buradan yarıya bölündü, belə oldu. Bax, bütün simvollarda olduğu kimi simetrik getdi. Amma getdiyə getməyinə. Bütün ağlar Baxın, bütün ağ olanlar qaraldı. Qaraldı. Və qara olanlar da fikir verin, qara olanda. Ağardı. Ağ-qara yerində işir. Özdə simetrik gedir. Onda bunun simetriki belə olacaq da, düzdürmü? Baxın, belə olacaq. Belə bir şey. Belə bir şey olacaq. Və buradan da, baxın, bu, burada məsələn, tutaq ki, birləşsəydi, əslində qara olmalıydı. Sonra, məsələn, Burada belə bir tutacaq olmalıydı. Əslində qara olmalıydı. Amma bu hissələr tutaq ki, ağıracaq. Bax, fikir ver.
Buradaki figürler, bak bu hisseler, bak buradakiler. Sonra bak buradakiler, özündekiler, bak. Bu özündə olanlar da hamısı ağıracaq. Buna oxşar figürü mən axtarıb tapmaq istəsəm, onsuz da məndə B variantı, D variantı olmayacaq. Mənim oxşar figürlərim bunlardır əslində. Figür olaraq, form olaraq. Və məndə də orta hissə ağ olmalıdır, hamısında ağdır. Bir dəqiqə. Mən nəyə baxım burada? Bunlar arasında. Bunlar arasında seçim eləsək. A, C, Y arasında. Bir dəqiqə. Buradakı simvol bura gəlməli idi. Düzdüm. Hə, bu aşağıda. Aşağıda baxın burada, baxın burada. Belə bir qara şey olmalıydı. O qara ağarmalıdır axırda. Burası ağ olmalıdır, ağ bir şey olmalıdır. O da bizdə baxın, burada A variantı verilir məncə. Həm də burada da var. Deyəm tələsməyək. Aynən C-də var, amma burada elə bir şey yoxdur Y variantında. Y-ni sildim. Aynən C-nin arasında qaldım uşaqlar, bir dəqiqə diqqətli olaq. Aynən C-nin arasında nə fərqli yer var? Aynən C-nin arasında bir dənə o fərqli yer var ki, burada o xəttlər olmalıdır. Bax, bu aradakı xəttlər olmalıdır, yoxsa yox. Məncə olmalıdır. Baxın. Bu gələcək bura. Və ağaracaq. Buradan bura qaralacaq hamısı. Bəli də burada bir ağ nöqtə olmalıydı. Çünki o qara idi. Buradan, bax, buradan bir ağ nöqtə olmalıdır. Buradan da bir ağ nöqtə olmalıdır. Həmin bu ağ nöqtələr olmalıydı. Amma burası tamamilə qara verib C variantında. Mən burada A variantı seçərəm. Deməli, 27-ci uzaldı mən cavabı A variantı seçirəm. Ola bilər, nəsə səhv olsun. Sonra 28 nömrəli tapışırıq. Sutkanın hansı hissəsi? Bax, tutaq ki, bunu saat çəkirəm. Tutaq ki, bax, saatdır. Bax, 12. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Sutka nədir? 24 saat. 24 saatın, 24-ün 3-də 1-i geridə qaldı. Vurdum 3-də 1-i. Elə neysə 8. 24 saatın 8-i getdi. Tutaq ki, 12-dən başlamışdı. 8 saat gedəndən sonra gəldi, düşdü bura. Və qalan hissəsi nədir? 24-dən həmin 8 saatı çıxsa, qalan hissə məndə olacaq 16. 16 saat qalıb. O 16-nın da 2-də 1-i, yəni yarısı. 16-nın da yarısı getdi, qaldı yarısı. 16-nın yarısı necə getdi? 8 saat getdi. Bax, 9, 1 saat, 12 saat, 3 saat, 4 saat, 5 saat, 6 saat, 7 saat, 8 saat da getdi. Gəldi, düşdü hara? Hal-hazırda 4-ün üzərindədir. Saat 4-ün üzərindədir. Ha, saat neçə olar deyir yarısı getsə? 4-ün üzərindədirsə saat neçə olar? 16-nın 10-u olar da. 4-ün üzərindədirsə saat neçə olar? 16-nın 10-u olar. Cavab C variantında verilib 16-0-0. Digər bir sual. Deməli, 7 mərtəbədir. Otelin 1-ci mərtəbəsində 4 nəfər qalır. Şərti olaraq yazıram. 1-ci mərtəbədə 4 nəfər, 2-ci mərtəbədə 6 nəfər, 3-cü mərtəbədən bu prinsipdən gedir 8 nəfər. 2 arta-arta gedirlər. Və liftdən daha çox hansı mərtəbədə istifadə olunacaq? Mən burada cavabı 1-ci mərtəbə seçərəm. Çünki 1-ci mərtəbədən hamı qalxır, yuxarı doğru da hərəkət edir. Yəni 1-ci mərtəbəyə lift yuxarı doğru qalxır və yuxarı doğru ən çox adam nə idi orada? 10 idi, 12 idi, 14 idi və 10 düz oldu da. 16 nəfəri aparır 7-ci mərtəbəyə. 1-ci mərtəbəni seçərəm ki, 1-ci mərtəbədən lift gedir ən çox 7-ci mərtəbəyə 16 nəfər aparır. Cavab olacaq A variantı 1-ci mərtəbədən daha çox istifadə olunur. 30-cu sual şəkilin sahəsinin tapılmasıdır. Rəngli hissəsinin deyir də, düzdürmü? Rəngli hissənin sahəsini tapın. Uşaqlar, bunu 3 bucaqlara ayırsam. Baxın, bu 3 bucaq bir dənə olsun. Növbəti 3 bucaq. Bir dəqiqə, bu olsun.
Bax, düz bıçaqlı üç bıçaqdır. Sahid üstünlüğünü bilməlisiniz. Deməli, növbəti isə bilsin olsun. Növbəti, baxın, bu kvadrat olsun. Baxın, burada kvadratlar var. Növbəti bu 4-5 tane kvadrat olsun. Bax, növbəti bu olsun. Hop, hop, hop. Bu düz bıçaqlı üç bıçaq olsun. Növbəti, bax, bu düz bıçaqlı üç bıçaq olsun. Bax, bu düz bıçaqlı üç bıçaq. Digərdə bax, bu düz bıçaqlı üç bıçaq olsun. Bax, bu da düz bıçaqlı üç bıçaqdır. So, bax, bunları hesablasam, toplasam mənim cavabı verəcək. Uşaqlar, başlayaq bu böyük şuurdan, bu üç bıçaqdan. Bu üç bıçağın sahəsi necə tapırlar? Oturacağı bilməliyəm. Ona çəkilmiş hündürlüyü bilməliyəm. Çəkilmiş hündürlük bax budur. Çəkilmiş hündürlük budur. Deməli, hündürlük nədir? 1, 2. Çünki 1 məsafə, kvadratın bir tərəfi 1-dir. 2 dənə olanda 2 olacaq. Hündürlük 2-dir. Tərəf nə idi? Bəs 1, 2, 3, 4-dür. 4 vurulsun, ona çəkilmiş hündürlük 2, bölünsün 2 ilə üstünə görə. Mən cavabı tapacağım 4. Bax, bu 3 bıçaq üçün cavabı oldu 4. Keçirəm bu digər 3 bıçağa. Bax, bu 3 bıçağa. Bu 3 bıçaqda katetin biri 2-dir. 1, 2, 1, 2, 3-dür. Katetin biri 3. Biri 2-dirsə 3 vur 2 böl 2-dən. Düz bıçağın üstündən sahə üstürü katetdən hasılı yarısıdır. Tapacağım 3. Bunu tapdım. Keçirəm buradakı kvadratdan sahə tapmağa. 1, 2, 3, 4, 5 dənə kvadrat var. Bu 5-i də burada qeyd edirəm ki, bunu da hesablayacağım. Sonra keçirəm balaca burada düz bıçaqlı üç bıçaq var. Bax, bu üç bıçaq. Bu üç bıçağın bir katedi 1-dir, bir katedi 2-dir. Yəni 1 vurulsun 2, bölünsün 2. Bu da neçə 1. Sonra keçirəm bunu hesablamağa. Bax, bu üç bıçağı. Bu üç bıçağı, bax, bu üç bıçağı hesablayanda. Bir katet 1-dir, bir katet 1, 2, 3, 4-dür. Yəni 1 vur 4 böl 2. Bu da necə 2. Sonra keçirəm ən axırda da bunu hesablamağa. Ən axırda 3 bıçaq. Burada bir katet 1-dir, bir katet 1, 2, 3-dür. Yəni 3 vurulsun 1 böl 2. 3 vur 1 böl 2-dir, sənə 1, 15 verəcək. 1, 15. Və bunları toplayacağım axırda. Deməli, mən nə almışam? 4, o da 3. 7, o da 5. 12. 12, o da 1. 13, o da 2. 15, o da 1, 10'da 5. 16, 10'da 5. Mən 16, 10'da 5 aldım. Bu 30-cu sualda cavab oldu. Y variantı. Hələlik bu qədər dostlar. Ola bilər ki, hardasa bir yorğunluğum oldu. Üzülü sayarsız. Çalışdım qədər 30-dan sualı çatdırmağa çalışdım sizə. Diqqətinizə görə minnətdarım.